Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Sualınız belədir, canab. Nardaranda nə baş verdi? Nardaranda atışma. Ümumiyyətlə, ətraflı danışa bilərsiniz o barədə? Ətraflı, nə bilim, radikal dindarlar və polislər. Bu barədə nə istəyirəm, istəmirəm. Nardaranda etiraz aksiyası. Nardaranda nə baş verdim? Qarışmıram o söhbətə mən. Dini məsələlərə qarışmaq düzgün deyil. Polislərlə vətəndaşlar arasında münaqişə oldu və polislərimizin neçəsi vəfat elədi, dünyasını dəyişdi. Bəs vətəndaşlardan? Vətəndaşlardan əlçək xəbərim yoxdur. Polisdə də bir vətəndaş olduğuna görə. Nəzərinizə çatdırım ki, 4 vətəndaş həlak oldu, 2 polis. Gülməli gəlir mənə biraz Nardaranda. Öz şeyimizdir də, xalqımızdır. Biz onlar dəstək olmalıyıq. Əgər onlar bizim, necə deyim, əhatəmizdədirlərsə, biz onları düşmən kimi görməməliyik də. Hər kəs onları şey bilir. Dəstək olmalıyıq yəni ki. Bu qədər. Bir şey demişsən. Əgər biz onlara, necə deyim, belə şey eləsək, necə deyirlər ona? Dışlasaq. Deməli, onlar bizə erməndən artıq şey olmur, yəni ki, erməni kimi olur elə. Deməli, biz onları biliriksə, onlar bizim canımızdır da, yəni ki, parçamızdır. Dəstək olmalıyıq, hər şey yaxşı olmalıdır. Bilirəm ki, nəsə dinlə bağlı idi. Daha dəqiq bilmirəm, informasiyam yoxdur. Onu bilmirəm mən. Mən belə şeylərlə xəbərim yoxdur. Mənə elə gəlir ki, bu siyasi növbəti taktikanın oyunu idi. Mən hesab edirəm ki, dövlət tərəfindən xüsusi bir addım olub bu. Deməli, Talib Ağırzadə hamımıza yaxın adam olduğuna görə, Talib Ağırzadənin bir dənə fikri var idi ki, onu hara çağırsalar da, dəvət eləsələydilər, o gedərdi. O, Nərdaranda məhz belə gedirdi. Daxil olub, Nərdaranda belə şaşlar törədməsi məqsədə uyğun dörüldü. Mən hesab edirəm ki, ümumiyyətlə bu təxribatdır. Bizim Azərbaycan hakimiyyəti daxilində təxribatdır. Və Nərdaran sakinləri də ki, bu deyirlər ki, polisləri öldürüblər orada. Mən şübhə ilə yenə də yanaşıram ki, orada polis ölüb. Mən elə gəlir... Mən elə gəlir ki, özləri özlərini vurublar, öz bu qədər. Onların da şəhidləri təfir verilməməsi də bunu göstərir ki, onlar hətta şəhidlərindən də qorxurlar, bu qədər. Nə deyə bilərsiniz? Yox, nə deyə bilərsən deyəndə mətbuatda yazılıb nə qədər. Elə mətbuatı izləsəniz, biləcəksiniz. Çox istəyirsiniz, siz də bir cümlə deyərdiniz. Mən o məsələlərə qarışmaq istəmirəm. Bir onu bilirəm ki, Azərbaycanın gələcəyi, inkişafı, ordunun inkişafı, ordu yaratmaq məsələləri hamısı daxildəki sabit vəziyyətlə asılıdır. Sabitlik yoxdursa, istəyirsən 100 milyardlarla pulun olsun, onun Azərbaycana xeyri yoxdur. Bizə sabitliyi lazımdır. Sabitliyi də kim harda pozursa, onların cavabı verilməlidir, digərlərinə dərs olmalıdır. Bax, mənim mövqeyim, qardaş, budur. Sabitlik, sabitlik, sabitlik. Üzr istəyirəm. O söhbənin ardarında baş verdiyi mən heç nə bilmirəm. Heç nə də görməmişəm. Çünki insan gördüyü halda onun haqqında danışa bilər. Biz də mətbuatda oxuyuruq, obrusu oxuyuruq, burası kim deyir, biri belə deyir, biri belə deyir, biri filan deyir, insanlar deyir. Fakt mən gərək orada olam ki, biləm ki, o nə məsələ. Nərdaranda məncə əslində çox geniş cavab vermək olar buna. Sadəcə mənə elə gəlir ki, yəni bu, belə deyək də, xarici qüvvələrin yəni, başqa ərazilərə törətmək istədiklərini burada törətmək istəyirdilər. Belə desək, yəni, bizim region, Cənubi Qafqazda çox maraqlı regiondur. Yəni, burada enerji məsələsi var ki, enerji təhlükəsizliyi yönə çıxan bir məsələdir. Yəni, burada böyük dövlətlərin marağı çoxdur. Yəni, bizim də ona görə, yəni, Qarabağ problemi də yəni, məlum məsələdir. Yəni, bir tərəfdə Rusiya və İranla qonşuluqda bizim üçün yəni, çox yəni, çətin situasiyada biz inkişaf eləməyə çalışırıq. Yəni, bunlar nə hiss etməyə çalışdılar xarici qüvvələrin təsirinin, ancaq alınmadı təbii ki. Çünki yəni, hal-hazırda, belə deyək, paxıllıqları tutdu bizim inkişafda.
Və eləməyə çalışdım, amma alınmadı. Yəni alınacağını gözləmirəm. Çünki yəni biz o qədər cahil deyilik ən azından ki, nəyəsə inanıb hansısa kompromisə baş çək, yəni kompromisə gedək, getməyək də, yəni belə deyək, daxilə nələrsə eləməyə çalışaq. Çünki bizim problemimiz bizə yetər, yəni.